Bakının Yasamal rayonunda yerləşən İlahiyyət məscidindən oğurluq edən şəxs məscid cəmaatı tərəfindən saxlanılıb. Bu şəxsin məscid ərazisindən bir neçə dəfə oğurluq etdiyi iddia olunub. Bu barədə sosial şəbəkələrdə video görüntü yayınlanıb. Məscid cəmaatı oğurluq edən şəxsin qollarını bağlayaraq onu polisə təhvil veriblər. Kamerədə var, çəkmişəm, hə, çəkmişəm. Mən səni göstərəcəm, başqa söz göstərəcəm sənə. Qutladı sözü? Hə? Sözüm qutarmadı. Danışma. Hə, danışma, sən danışacaqsan. Qardaş, gəl bax. Bax, bu şərəfsizi tanıqına, bu oğrudur bu. Məsidin neçə dəfə oğurluq eləyib. Qabaq. İş verənə bax. İş verən deyir, buna baxırsın, iş verən deyir. Şərəfsiz. İş verən deyir. Buna baxırsan. İş verirəm mənə. İndi mən sənə iş verdirəcəm yaxşı, dənsən.